Astara rayon mərkəzi xəstəxanasında növbədə olan həkim Sənan Rızayev 6 yaşlı oğlu Ağabəy Rızayev ilə görüşə bilməsə də, demək olar ki, hər gün telefonla danışır. Hər gün danışıram atanla, neçə gün danışır atanla, atan üçün çox darıxıram, onu hər gün dua edirəm, istəyirəm ki, o tez gəlsin. Az yaşlı uşaq atasının xəstələrə şəfa bəxş etdiyi üçün evdə olmadığını az da olsa dərk edir. Elə buna görə də uşaq fantaziyası ilə şəkildə çəkdiyi seyirli çiçəyin xəstəliyin dərmanı olacağına da inanır. Bu inam ilə də o tezliklə atasına qovuşmaq istəyir. Nəfəsin? Yaxşısın? Hə. Oxuyursan dərslər o ağa? Oxuyuram, hə. Evdəyəm. Evdə məşğul olayım. Evdə məşğul olayım. Evdə məşğul olayım. Vəfa Rızayevə deyir ki, həyat yoldaşı əvvəllər xəstəxanada bir günü növbədə olduğu üçün övladları onun növbəti gün evə gələcəyini səbirsizliklə gözləyirdilər. Bəli, soruşur özü deyir ki, məsələn bilir ki, atası xəstələri müalicə etmək üçün gedir. Hətta özü də deyir ki, mən də gələcəkdə atam kimi həkim olacağam. Hətta bu ona stimul verir, çox çalışır. Əgər həkim olmaq istəyirsənsə, yaxşı bir iş sahibi olmaq istəyirsənsə, dərslərini yaxşı oxumalısan. Ailə sosial təcridlə özlərinə və həkimlərə yardım etməyin məsuliyyətini dərk edir. Bu sözləri hər gün öz ailələrindəki həkimin dilindən eşitdikləri kimi. Evdə qalın, inşallah həkimlərə kömək olun. Hər şey əladır, yaxşı olacaq. Bütün həkimlərə öz təşəkkürümüzü bildiririk. Baxmayaraq ki, təkrar edirəm. Onlar həyatlarını, belə deyək də, risk altında qoyublar. Yəni, hər bir həkim, hər bir xəstə öz həyatından, öz ömründən kəsir verir. Allah onların ömürlərini uzun eləsin. Ümid edək ki, yüzlərlə Ağabəy kimi uşaqlar möcüzəvi səhərin açılması ilə atalarına, xəstələr isə ailəsinə qovuşacaqlar.